Dizel mühərrikinin yaradıcısı. 1858-1913-cü illərdə yaşamış Rudolf Diesel, Alman mühəndis, onun öz adı ilə adlandırılmış daxili yanma mühərrikinin yaradıcısıdır. O, daha sonradan Fransaya köçmüş Alman ailəsində dünyaya gəlib. 1870-ci ildən başlayaraq Fransa-Prusiya müharibəsi səbəbindən bütün ailə İngiltərəyə köçür. Buradan isə Rudolf valideynləri tərəfindən təhsilini başa çatdırmaq üçün Almaniyaya göndərilir. O, ilk olaraq Augsburg, sonra isə Münhenin Ali Texniki Məktəbində təhsil alır və buranı fərqlənməklə bitirir. Məşhur mühəndis olan Karl von Lindenin himayəsi Rudolf üçün çox böyük uğur idi və o, gələcəyin məşhur mühəndisini 1880-ci ildə öz şirkətinin Parisdəki bölməsinə işə düzəldir. Rudolf uzun illər havanın yanacaqla birləşməsiz anında zəruri alovlanma temperaturu üçün havanı lazımı şəkildə sıxan bir mühərrik üzərində işləyirdi. 1890-cı ildə Lindenin firması Diesel-i Berlin şöbəsinə köçürür. O, burada öz ideyasının hesablamalarını və nəzəri izahlarını təqdim edir. 1892-ci ildə patent əldə edir. 1897-ci ildə 25 at gücünə malik mühərrik nümayiş etdirir. Yüksək effektivli mühərrik Kruppa şirkətinin, Augsburg maşınqarma zavodunun və s. bir çoxlarının diqqətini cəlb edir. Bu zaman Rudolf Diesel komersiya uğuru əldə edir. Lakin bir müddət keçdikdən sonra ondan sonraki ixtiraçılar tərəfindən yaradılmış dizayn səhvləri səbəbindən royaltilər azalır. Belə güman edilir ki, Rudolf Diesel La-Manş boğazında Dresden paraxodunun batması zamanı həlak olur. Lakin bununla yanaşı digər versiyalarda mövcuddur.